Düşünürəm ki, Qarabağ Xiki keçəcək, Xiki də tanıyırıq və çox maraqlıdır ki, Xiki keçdikdən sonra artıq playoffda maraqlıdır Galatasaray və Slovenyanın Olimpiya komandası ilə görüşəcək. Tək ki, Galatasaray qalib gəlsin və Qarabağ Olimpiya ilə görüşəcək playoffda. Onu keçmək hər halda Galatasaraya baxanda yəqin ki, mümkündür və belə də komanda Avroliqanın qrup mərhələsinə düşə bilər. Amma deyim ki, Neftçi ilə qarşılaşan Hik deyil. Yəni, çox dəyişib, heyəti gücləri tam fərqli futbol oynayırlar. Yəni, Qarabağın çətin olacaq, amma Ofkinə... Amma Neftçi də Neftçi deyil, Neftçi bərbadıdır yəni, həmin dövrdə. O razı yəni, mən Neftçi tərəfindən, yox, Hik tərəfindən yanaşıram ki, əksəriyyət deyil, yəni Neftçi keçə bilmədi. O vaxt üçün hər kəs gözləyir ki, Neftçi deyil ki, keçəcəkdir. Çünki, amma Hik, deyim ki, yəni, həmin dövrlə müqayisədə heyət də güclənib, yəni iddiası da daha da artıb. Amma istəyən halda mən də Qarabağ favoriti sayıram. Çətin olacaq, amma Qarabağ, yəni ki, bu mərhələ keçəcək, o da keçsə, yəni bildiyim yerdən minimum artıq konfrans liqasının qrupunu təmin edir ki, artıq bu əsas, biz Rakubla oyundan sonra düşən Qarabağın üzərində çox gedildi. Qurban Qubarovun üzərində çox gedildi. Yəni, mən keçən verişədə yox, mənim fikrimi istəyəm qısaca deyim. Bəli, hamımız məyus oldu, amma oturub dərinə təhlilində böyük bir faciə deyil. Yəni, bugün Qarabağ, əgər ilk səhətdən keçib konferans liqasının qrupunu təmin eləsə, bu artıq 10-cu dəfə arzı olaraq bir klubun tavanlı qrupda oynamasıdır ki, yəni, bizim bugün etiraf ilə azından futbolunun səviyyəsində müqayisə eləsək, bugün hansısa bir klubumuzun arzı 10-cu dəfə qrupa düşmək uğurdur. İndi, yəni, təbii ki, biz istəyirik ki, Avro liqasının qrupuna düşsün. Yəni, Çempion liqasının qrupu bu günləri biraz Azarkeşlər həmişə ən yaxşısını istəyir. Amma realıqla da barışmaq lazımdır. Yəni, bugün nəri bilsin, Çempionlar Liqasının qrupu indiki halda xəyal üçün bizim. O müqayisə eləməyəmiz. Avro Liqasının qrupu düşmək olar, amma çox çətindir. Amma Konferans Liqasının qrupuna düşsək bilə və oradan qrupdan çıxıb 16-da 1, 8-də 1 oynasaq, bizim futbolun bugünkü reallığına baxsaq, yəni uğur sayıla bilər bizim. Əlbəttə uğur sayıla bilər. Qarabağda düşünəm ki, yəni bunun öhdəsindən gələ bilər. Ona görə erkən düşünəm ki, Qarabağın üstə bu qədər gedilməsi erkən, yəni bəli səhvlər var, qapçı lazımdır. Bunu dəfələrlə demiş ki, bu gün Şahidin məsələsində bu qədər israr eləməyin, yəni bir normal qapçı lazımdır. Müdafiə xətti güclənməlidir, amma deyək ki, bu günləri Qurban Qulbanova qarşı aşırı baskı var. Mən şəxsən bunu qəbul eləmirəm. Yəni yenidirəm. Müəyyən qırmızı xətt var ki, onu keçmək olmaz. Yəni bu insan demirəm, toxulmaz heç kim yoxdur. Bu günləri dünya Qvardiola belə bu gün tənqid olunursa, Qurban Qulbanov da məşqçi kimi mən varsa, hansısa kimsə deyə mən jurnalist olmayan hansısa Zakir hansısa məqamda tənqid eləyir. Amma yenidirəm, aşırı dərəcə o qırmızı xətti keçib məşqçi üzərə o cür getmək. Yəni ara götürkən biraz burada diqqətli olmalıyıq. Amma ümumilikdə yəni razıyam bu gün qrupa düşsə də belə konfrans liqasının qrupunda Qarabağdan bu günlərdə müəyyən kütlənin uğur gözləməsi bu da normal. Çünki komanda onu örgəşdirib azarkeşlərə. Qarşılıqlı bir anlaşma olmalıdır, yəni qısaca belə deyim. Həm azarkeş, həm klubla bağlı. Ümumiyyətlə, yenilənən bir heyətlə Qarabağ bugün yenidən quruma gedir. Qurban özü dedi ki, bəli, 3 illik bir yeni komanda. Bu heyətlə əgər Avroliqanın və yaxud da konfrans liqasının qrupuna düşmək böyük uğur olmalıdır. Bu heyətdən bəli. Bu bir mənalı böyük uğur olmalıdır və bir də ki, yenə deyirəm, bu heyətlə Qarabağa mümkündür. Heyətdən asıl o mərak əqəli mənim. Mən Qurban Qurbanovun bir fikirlərə razıyam ki, yəni neçə il ardıcıl olaraq eyni səviyyədə oynamaq və bəzən enişin olmaması futbolda mümkündür. Təbii, təbii. Ən böyük klubların belə başında. Barcelona kimi klub hansı yerləşdirir? İndi Qarabağda da həmin vəziyyət gəlib. Artıq liderlər yaşlanır, komandadan gedir, digər məsələlər bəzən transfer etmək üçün. Keçən dəfə də burada Tarlan müəllimlə də buradaydı. Mən yaxşı komanda 4 ilə yetişir. Yəni 4 ildən sonra ondan yüksək səviyyəli futbol tələb olunur və onu mən misal da çəkdim Barcelona, Dinamo Kiyev, Lobanovskinin vaxtında. Müəyyən müddətdən sonra istər-istəməz eniş olur və yenidən başlayırlar yeni komanda formalaşdırmağa. Bugün Qarabağ həmin dövrü yaşayır. Mən düşünürəm ki... Amma bu enişin müəyyən səbəbləri var ki, biz də hazırda onu araşdırıb tamaşaçıları çatdırmaq. Təbii ki, obyektiv səbəblər olmalıdır. Biz obyektiv səbəblərini dedik. Əvvələ Qarabağ, belə deyək də, öz akademiyası demək olar ki, işi yox dərəcəsində. Ən böyük problem də bu. Bəli, düzdür, Qurban Qurbanov oradan buradan onun üçün gətirir, futbolçu eləyir onları. Amma öz klubun, öz akademiyasından futbolçu çıxmır. Bununla bağlı da məncə işlərə başlayıblar, bəlkə də biraz gecikirlər. Başlayıblar, bəli. Və bir də ki, bayaq da qeyd elədiyimiz kimi, yaxşı futbolçuları, səviyyəli futbolçuların Azərbaycana gəlməməsi. Yəni, Qarabağ belə deyək, 50-100 minlik futbolçu yox, belə deyək,
o səviyyədə oynayacaq 400-500 minli futbol saxta. O yəni oradan başlayır axtarma. Yəni o qiymətə olan, ondan yuxarı olan futbolçular da mən Bəğdov kimi razıyam ki, qardaşım mənim ki, Avropada deyə məsələn, hələ bir futbolçu tapırsan, deyəsən o pulu təklif edəndə o 2 qat artıq. Deyək ki, hansısa bir orta Avropa klubu 500 min təklif eləyirsə, həmin futbolçu Qarabağdan bura gəlmək üçün 1 milyon istəyəcək. Yəni o mənə o nüanslar var. Mən düşünürəm ki, hətta ona da razı olar Qarabağ. Daha çox istəsən. Amma problemdir gəlmirlər də.